Bəzən deyirlər ki, mənim həyatım belə yazılıb. Lakin yazılan yazanla danışa bilən üçündür. Əllamə deyirdi ki, qəza və qədər Allahın elminin kölgəsidir. Amma insan o kölgənin içində addım atan bir ixtiyara malikdir. Yəni Allah yazıb, amma yazını oxumaq sənin seçiminlə açılır. Çünki Quran buyurur, Allah bir qövmün halını onlar özlərini dəyişməyincə dəyişməz. İrfan deyir ki, Allah insana öz iradəsinin zərrəsini verib. İmam Əli əleyhissalam buyurur, azad iradə Allahın sənə verdiyi ən böyük qüdrətdir. O qüdrətlə özünü dəyişə bilsən, dünya da səninlə dəyişər. Şəhid mütərri yazırdı ki, Allahın yazısı qələmlə yazılmayıb, halla yazılıb. Ona görə insan halını dəyişsə, yazı da dəyişir. İnsan iradəsi və Allahın təqdiri paralel mövcuddur. Qəza mütləq gerçəlik olaraq baş verir. Taleh isə insanın mütləq olmayan seçə biləcəyi imkanlarıdır. Bu qəza anlayışında insanın seçim hüququ ola bilər, amma hadisəni dəyişdirə bilməz. Sənin dünyaya gəlməyin, ailən və zamanın hamısı qədər içindədir. Amma sənin necə yaşamağın və hansı addımları atmağın taleh vasitəsilə müəyyən olunur.